xitab edəməliyəm. Gələn ay ATƏT Xarici İşlər Nazirləri Şurasının Viyanada keçiriləcək illik toplantısı çərçivəsində Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü baş tutacaq. Rəsmi Bakı bu görüşə artıq razılıq veribdir. Bu görüşün əhəmiyyəti və gözləntiləri nədir? Görüşün əhəmiyyəti odur ki, danışıqlar prosesinin getdiyini sübut edir. Yəni, danışıqlar prosesi əhəmiyyətli bir prosesdir. Hər halda sülh yaratma prosesinə müəyyən töhfələr verə bilər. Amma çox təəssüflər olsun ki, erməni tərəfi danışıqlar prosesindən həmişə pozucu məqsədlər üçün istifadə edir və bu səbəbdən də sülh yaradılması prosesi alınmır. İndi isə belə bir görüşün keçirilməsi Dağlıq Qarabağ danışıqları ilə bağlı məsələlərin intensivləşməsi ilə qırılmaz surətdə bağlıdır. Həm də ATƏT bu prosesdə əgər bir qarant, zamin rolunu oynayacaqsa, hər halda bunun əhəmiyyətsiz olmayacağını düşünürəm. Fransa Strateji Araşdırmalar Mərkəzinin erməni eksperti Kaç Minasyan 168 Jan qəzetinin açıqlamasında bildirib ki, əgər gələn ay Viyanada Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında görüşdə konkret qərarlar əldə olunmasa, Azərbaycan ordusunun təmas xəttində gücü zərbə endirməsi gözlənilir. Bu açıqlama ilə bağlı, hərəsbəsiz xanım bu açıqlama daha çox provokasiyaya bənziyir. Fransada oturmuş erməni araşdırması Azərbaycan ordusunun strateji planları haqqında məlumata malik ola bilməz. Üstəlik də Azərbaycan hələ ki dözümlülük nümayiş etdirir və danışıqlar prosesinin bütün potensialından istifadə etmək niyyətindədir. Biz belə hesab edirik ki, müəyyən müddətə qədər Ermənistanı dilə tutmağa və onu Azərbaycanın ərazi bütövlüyünə tanımağa məcbur edə bilərik. Bu imkanlar tükənəndən sonra isə əlbəttə ki, Azərbaycan başqa formada Azərbaycanın ərazi bütövlüyünü təmin etmək üçün hərəkətə keçə bilər. Amma onun üçün vaxt seçilməsi məncə məqsədə uyğun deyil və heç yeri də deyil. Qabirməyəm, Rusiya Xarici İşlər Nazirliyi bu gün Bakıda, sabah isə İrəvanda həmkarları ilə görüşəcək. Bu görüşün əhəmiyyətindədir. Rus politologları belə deyirlər ki, bu görüş iki ölkə arasında, həm Ermənistan, həm Rusiya, həm Azərbaycan, həm Rusiya arasında diplomatik münasibətlər yaradılmasının 25 illiyi ilə əlaqədardır. Amma Bakıya səfərində biz gördük ki, Lavrov həm prezidentlə görüşündə, həm də Xarici İşlər Nazirimizlə görüşdə sırf Qarabağ problemindən danışdı. Mətbuat üçün bildirilən açıqlamada isə deyildi ki, güya Rusiya tərəfi problemin BMT-nin 4 qətnaməsi əsasında həll etməyə razıdır. Bu 4 qətnamə əsasən Dağlıq Qarabağın hüdudlarından kənardakı 7 rayona aiddir. Amma Dağlıq Qarabağın özünə aid BMT-nin hər hansı bir sənədi yoxdur. Amma BMT bu və ya digər formada Azərbaycanın ərazi bütövlüyünü qətnamə şəklində yox, bəyanat şəklində dəstəkləyir. Avropa Şurası da eyni addım atıbdır. Ondan sonrasında əksər ölkələr Azərbaycanın ərazi bütövlüyünü qəbul edirlər. NATO-nun ötən ilin sonlarında Polşanın paytaxtı Varşavada keçirilən sammitində isə bir mənalı qaydada bildirildi ki, postsovet məkanındakı bütün münaqişələrə ərazi bütövlüyü çərçivəsində yanaşmaq lazımdır. Yəni, burada hər hansı bir ayrı seçkiliyə yol vermək olmaz. Amma çox təəssüflər olsun ki, Dinestriyanı bölgə, onun sonrasında Gürcüstandakı Abxaziya və Cənubi Osetiya bölgələri gələndə orada ərazi bütövlüyü faktorunu bir mənalı qaydada vurğuluyurlar. Azərbaycana gəldikdə isə ərazi bütövlüyü ilə öz müqəddəratını təyin etmə prinsipini sintezləşdirərək məsələnin həllinə tətbiq etmək istəyirlər ki, bu da danışıqlar prosesinə destruktivlik gətirir və tərəfləri bir-birindən uzaqlaşdırır.